Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri, Sabuncu rayonu Nardaran qəsəbəsində sursat aşkar edilməsi barədə məlumat daxil olub. Məlumat əsasında Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin müvafiq qüvvələri dərhal hadisə yerinə cəlb edilib. Hadisə yerinə baxış keçirilərkən ərazidə 91 ədəd 7.62 çaplı güllə, 22 ədəd 5.45 çaplı güllə, 1 ədəd döyüş tətbiqinə yararlı partladıcı, 1 ədəd döyüş tətbiqinə yararlı BP M75 əl qumbarası və 3 ədəd DM11 tüstü minası aşkar edilib. Aşkar edilmiş sursatlar zərərsizləşdirilməsi üçün pirotexniklər tərəfindən ərazidən götürülüb. Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı ələ keçirilib. Azərbaycan-Ermənistan dövlət sərhəddinin Kəlbəcər rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus Grifon 12 tipli pilotsuz uçuş aparatı bölmələrimiz tərəfindən aşkar olunaraq xüsusi texniki vasitələrlə yerə indirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Xarici İşlər Nazirliyi ATƏT-in Minsk qrupunun həmsədirlərinə cavab verib. Həmsədirlərin bəyanatında qeyd etdiyi məsələlər, o cümlədən Azərbaycan-Ermənistan dövlət sərhəddində yaşanan son gərginliklər, diversant qrupun Azərbaycan ərazilərinə daxil olaraq terrorçu təxribat aktı törətmək cəhdi, delimitasiya və demarkasiya prosesi, habelə bölgəyə humanitar çıxışın təmin edilməsi ilə bağlı mövqeyimiz dəfələrlə rəsmi açıqlamalarda bildirilib. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. ATƏT-in Minsk qrupunun həmsədirlərinin 28 may 2021-ci il tarixli bəyanatına münasibət bildirən Xarici İşlər Nazirliyi rəsmisi vurğulayıb ki, Azərbaycan azad olunmuş ərazilərin bərpası və insanların bu ərazidə yenidən sülh şəraitində birgə yaşayışının təmin edilməsi üçün bütün səylərini səfərbər edib və müvafiq tədbirləri həyata keçirir. Stat. Beynəlxalq humanitar təşkilatlarla beynəlxalq hüquq prinsipləri əsasında əməkdaşlıq həyata keçirilir. O cümlədən Qarabağda müharibənin təsirinə məruz qalan insanlara humanitar yardımın göstərilməsi üçün müvafiq addımlar atılıb. Həmsədirlərin bəyanatında istinad etdiyi saxlanılan 6 erməni hərbçisi ilə bağlı xatırladırıb ki, bu erməni hərbçiləri yolların minalanmasına yönəlmiş təxribat törədərkən saxlanılıb. Azərbaycanın azad olunmuş ərazilərində Ermənistan tərəfindən basdırılmış minalar gündəlik əsas da insanların həyatını təhlükə törətdiyi bir vaxtda Ermənistanın minaların yeri ilə bağlı məlumatı təqdim etməkdən imtina etməsi, üstəlik əraziyə yeni minalar basdırmaq cəhdi heç də çərçivəyə sığmır. Odur ki, həmsədirlər hamının hamıya prinsip əsasında saxlanılan şəxslərin dəyişdirilməsini təklif etmədən öncə ən azı bu şəxslərin saxlanma səbəblərinə diqqət ayırmalı, təxribatçıları bu kimi fəaliyyətlərdən çəkinməyə çağırmalıdırlar. Dəfələrlə bəyan etmişik ki, biz sərhəd gərginliyi məsələsinin danışıqlar yolu ilə həllinin tərəfdarıyıq. Habelə, beynəlxalq ictimaiyyətin iki dövlət arasında sərhəddin demarkasiya və delimitasiyası çağırışlarını dəstəkləyirik. Bildiyiniz kimi, bir müddət öncə bu məsələ ilə bağlı irəli sürülən Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiya və demarkasiyası üçün müvafiq üçtərəfli komissiya yaradılması təklifini də Azərbaycan dəstəkləyib. Statın sonu. Ermənistanda kütləvi istefalar başlayıb. Ermənistan Xarici İşlər Nazirinin müavini Qaqiq Qalaçyan istefa verib. Bunu ölkənin Xarici İşlər Nazirinin mətbuat katibi Anna Nagdalyan bildirib. Onun sözlərinə görə Qalaçyan mayın 27-sində istefa ərizəsini yazıb. Bu açıqlamadan az sonra Nagdalyan da özünün tutduğu vəzifədən istefa verdiyini bildirib. Mətbuat isə yazır ki, istefalar bununla məhdudlaşmayıb. Qeyd olunub ki, Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycanla sərhəddəki gərginliyi azaltmaq üçün planını açıqlayandan sonra Xarici İşlər və Müdafiə Nazirliklərində, hətta Milli Təhlükəsizlik Xidmətində kütləvi istefalar olub. Məlumata görə, Ermənistan Xarici İşlər Nazirinin 4 müavini, habelə Silahlı Qüvvələrin Baş Qərargah rəisinin müavini Stepan Qalstyan istefa ərizəsini yazıb. Qeyd edək ki, mayın 27-sində Ermənistanın Xarici İşlər Naziri səlahiyyətlərini icra edən Ara Avazyan da istefa verib.
Ədliyyə Nazirliyi Pentensiyar Xidmətinin əsgəri intihar edib. Pentensiyar Xidmətinin şöbə rəisi Mehman Sadıqov məlumatı təsdiqləyib. O, bildirib ki, mayın 31-də gecə saat 02:50 radələrində Ədliyyə Nazirliyi Pentensiyar Xidmətinin mühafizə alayının atıcı bölüyünün atıcısı əsgər 2003-cü il təvəllüdlü Məhəmməd Teymuroğlu Əliyev keşikçi qülləsində xidmət apararkən ona təhkim olunmuş AK-74 markalı avtomat silahından atəş açaraq intihar edib. Hadisə yerinə çağrılmış təcili tibbi yardım briqadası ölüm faktını təsdiqləyib. Faktla bağlı Bakı Hərbi Prokurorluğu tərəfindən araşdırma aparılır. Azərbaycan səfirliyi mayın 28-də Novosibirskdə azərbaycanlı vəkil Yaqub oğlu Abdullayevin qətli ilə bağlı Rusiya dövlət orqanlarına müraciət edib. Bu barədə Azərbaycanın Rusiyadakı səfirliyindən məlumat verilib. Səfirlik tərəfindən faciənin obyektiv və hər tərəfli araşdırılması üçün Rusiyanın adiyyatı qurumlarına müraciət olunub deyə məlumatda qeyd olunub. Mayın 28-də Novosibirsk şəhərində baş vermiş faciə ilə əlaqədar həyatını itirmiş vəkil Yaqub oğlu Abdullayevin ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verilib. Allah rəhmət eləsin deyə səfirlikdən bildirilib. Azərbaycan Grand Prix-si üçün Bakıya 42 pilot gələcək. Paytaxt Bakı Formula 1 üzrə Azərbaycan Grand Prix-sinə tam hazırdır. Yarış üçün nəzərdə tutulan bütün infrastruktur qurulub. Bunu Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ayan Nəcəfağayeva bildirib. Onun sözlərinə görə 4-6 iyunda baş tutacaq Grand Prix-də iştirak etmək üçün 10 komanda və 20 pilot gəlməyə başlayıb. Formula 1 ilə yanaşı Formula 2 çempionatı da paralel keçirilir. Bu çempionatda isə 11 komanda 22 pilot yarışır. Ümumilikdə 42 pilot çıxış edəcək. Bakı şəhər halqası komandaların qarajlarındakı işləri demək olar ki, yekunlaşdırıb. Trek üzərində test və sıralama mərhələləri artıq cümə bazar günləri baş tutacaq. Bakı şəhər halqası rəsmisi onda vurğulayıb ki, Bakıdakı yarışın işıqlandırılmasına dünya mediasının marağı olduqca böyükdür. Stat. Azərbaycan Grand Prix-sini 70-dən artıq əcnəbi media nümayəndəsi və 20-yə dək xarici telekanal işıqlandıracaq. Yerli medianın da akreditasiyası artıq yekunlaşmaq üzrədir. Bu il yarışlar azarkeşsiz keçiriləcəyindən onlar üçün nəzərdə tutulan əyləncə zonası ümumiyyətlə bulvarda yerləşən Formula 1 şəhərciyi olmayacaq. Statın sonu. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyun 11-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər və axşam bəzi yerlərdə zəif duman olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturunun gecə 18-22, gündüz 25-30 dərəcə isti olacağı gözlənilir. Bölgələrdə havanın temperaturu gecə 18-22, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.